Salam değerli izleyiciler, bugün bizim müsahibimiz tanınmış ekstrasens Nadim Əlixanovdur. Demek belli olduğu kimi son vaxtlar ülkede ister koronavirusla bağlı, ister siyasi dünyada müəyyən dəyişikliklər, gözlənilməz hadiseler baş verib. Tabii ki bu sahanın mütəxəssisləri bu meselelerle bağlı öz fikirlerini bildirib, ama cəmiyyətin də müəyyən kütlə ki var, onlar eyni zamanda da ekstrasens prognozlarını da əsas kimi götürür. Elə ona görə də bugün bizim qonağımız Nadim Əlixanovdur. Nadim bəy, salamlayırıq sizi. Salam. Elə vaxt demədən Nadim bəy, keçək sizin son verdiyiniz proqnozlara. Orada siz müəyyən istər bu koronavirusun fəsadları ilə bağlı müəyyən proqnozlar vermişdiniz. Təbii ki, əksəriyyəti düz çıxdı, amma eyni zamanda siz sosial şəbəkədə tənqid edənlər də bununla bağlı oldu. Yəni siz hardan bilirsiniz necə olacağına bağlı? Onların öz argumentleri vardı. İstərdik elə həm onlara münasibət bildirək və eyni zamanda da qarşıdakı günlərdə Azərbaycan cəmiyyətini, ümumiyyətlə ictimai aləmini gözləyən hansı problemlər varsa ümumi bir nəzər keçirək, sonra keçək detallara. Buyurun. Hansı sualınızı deyin? Koronavirusdan bağlı təbii ki, çünki bugün yenidən artım olub, böyük müzakirələrə səbəb olub, təzədən sərtləşdirmə olar, yoxsa yox? Bu İnsanlara kim ki məni tənqid edirsə, kim ki məni tanımırsa, kim ki ekstrasens yoxdur, belə bir şey deyirsə, bir dənə bu səhifəyə bax. Orada olan videolara bir-bir baxsın, cavabını orada tapsınlar. Hər hansı ekstrasenslər bugünkü gün mənim dedikləri təkrar eləməyinə baxma, mən demişdim deyir. Nə vaxt nə demişdinsə mənim kimi göstərsinlər. Mənim verdiyi proqnozlar düz çıxdıqca, İndi verdiyi proqnozlar başqa kanallara pul basaraq özlərin adına deyirlər. Təbii ki, belə yalancıların yanına gedən ekstra adamlar da və onların boş adamları olduğunu bilərək ekstrasensə qarşı da o insanları tanıyan, məni tanımayanlar da təbii ki, pis niyyətdə olurlar. Bir şey də var ki, mən adamları qəbul eləmirəm, bu işdən fəaliyyət göstərmirəm. O yüzden mənim qəbuluma düşüb, mənim kim olduğunu çox adam bilmirlər. Sadəcə sosial şəbəkələrinin proqnozları izləyirlər. Müharibənin 45 gün qələbəsini müharibə gedə-gedə oktyabrın 24-ü 27-si müsahibə verərkən dedim ki 45 günlüyüm qələbəni görürəm. Onu mənə sual verənlərə mən Instagram sayfasında baxsın deyirəm. Mən kiməm ki dövlətdən özləri bilirdimlər ki 45 günlük müharibə olacağını. Heç kim bilmirdilər. Mənə kim deyə bilər ki? Bu bir histir. His yoxdur deyənlərə də deyirəm ki his şeytanı əməl deyil. Mən pislik eləmirəm, mən insanları aldatmıram, insanları qəbul edib bu işlə pul qazanmıram. Sadəcə olaraq bu kimi insanlar çoxdur deyə, yalandan özlərini reklam eləyir deyə, bəzi orada Moskvada, orada burada oturanı çəkmək istəyən insanlar bu dəyərə nə demişdi? Bu il müharibə ili adlandırmışdı. Bilirəm kimi deyirlər. İndi təzəliklə çıxıblar efirdə, deyir, təbii fəlakətləri görürəm deyir. Mənim dediyim, mən demişdim deyir. Nə vaxt demişdiniz? Harda demişdiniz? Göstər. Mən dediyi şeylərə görə təbii fəlakətlər hal-hazırda olur. Hər yerdə yavaş-yavaş alovlanır. Birinin damın kimisə başına düşür, birinin nə bilim nəsə düşür. Ölür. Yəni, təbii fəlakətlər bu il daha çox özünü göstərmək üzrədir. Və bu şəkildə bunları görərək və mənim təkrar dediyi sözlərə əks təqdirdə başqa sözlərlə deyənlər var. Təbii ki, bunlar da adamı qəbul edəndə pul alır, aldanır və elə bilirlər ki, Nadim də belədir. Bütün mühafizə qurumları, hər bir kəs bilir ki, mən adam qəbul eləmirəm. Çünki onlar nəzarət edirlər bizim insanlara. Və mən adamları qəbul eləsəydim, birinci, onların xəbərini olardı. İkincisi, mənə bütün yazan Instagram səhifəsində insanlar, dostlar bilir ki, mən qəbul eləmirəm. Telefonda olur ki, hər hansı insan xəstəyəm, ağır problemi var deyə cavab qaytarıram onun üçün. Amma adam qəbul eləmirəm. Sadəcə mən bir blogger kimi, proqnoz blogger kimi fəaliyyət göstərirəm. Və dediyi proqnozlarda, yenə də deyirəm, mənim səhifədə baxsınlar və orada hər şey var. Qaldı ki, müharibədən bir çox şey proqnozları faktları ilə mənim videoları izləsə, bir 3-4 ay bundan əvvəlki videoları, mən mart-aprelə qədər biz məktəbləri açmayaq, biz restoranları açmayaq dediyim videolar var. Yuxarıdakı Səhiyyə Nazirliyi, təbrik. Nə deyilir ona? Təbib. Təbib. Və bu kimi orada oturan adamlar bilmirəm hansı dərəcədə profesionaldır, necə də qərarlar veribsə, bunlar yəni ağıllı adamlardır, professorlar, akademiklərdir.
İndi bir ekstrasensin hissi onlara həm üçün sübut edir ki, mart-aprelə qədər açmayaq. Və bugünkü gün 1700 təzə xəstəlik vakası var. Bugün his mi düz deyir, yoxsa verdiyi qərarlar mı düzdür? Ona görə ekstrasens yoxdur, his yoxdur deyənlərə deyirəm bu sualı. Mən də bilirəm deyənlərə deyirəm bu sualı. O qərarlı verənlər sizdən ağılsızdır mı? Onlar gördü ki, son piketinə düşdü, iş yerləri açdı falan və bugünkü gün düşünməzdi ki, təzədən belə qalxa bilər. Qalxığa biləcəyin təqdirdə məncə açmazdılar, şərait verməzdilər ki. İndi sözüm ona görə gətirəm ki, niyə məhz mart-aprel ayı? Niyə başqa ayları yox? Mart ayı da hal-hazırda vakas ayı qalxır və qalxmaqda da davam eləyir. Bilirsiniz necədir? Sosial şəbəqələr, efirlər bu barda o qədər çox danışmır. Arada göstərir, gedir. Nə bilim, orada gic-gic şeylər paylaşır, millətin başı biraz qarışıb. Amma mənim kimi dediyi sözlərə də bəzi özünü ağıllı hesab eləyən, akademik hesab eləyən, sərf eləməyən və çoxlu ekstrasenslər məni gözü götürməyən, bəzi dinlərlə məşğul olan adam bizə şeytan kimi gözü ilə baxanlar təbii ki, tənqid edirlər. Məni izləyən də onlar oturub mənim tərifini SMS-lərdə çox adam yaza bilmir. Çünki qorxurlar ki, kimsə görər Nadimi tərifləyəndə, hə, bilirsiniz, bunun yanına getmişəm kimi düşünərlər. Amma çox adamlar ki var, mənim verdiyi proqnozları orada izləyirlər. Utanmadan, çəkinmədən mənim səhifədə məni badderşka eləyənlər də var ki, haqqın yolunu tutanlar, haqqın yolu düzdür də. Dediyi sözlər bugünkü, mən kim ki deyirsə, mən filan vaxtında demişdim, videoları göstərsin, tarix var orada. Nadimə, bəs niyə qəbul eləmirsiniz heç kimi? Belə düşünmək olar ki, güvənmirsiniz öz istərinizə. Qanun cəhətindən buna icazə vermədiyi üçün, qanun cəhətindən, hüquqi cəhətindən, mən ona görə qəbul eləmirəm. Çünki arada öz danış, biliş, bir iki dənə adam xahiş eləyəndə baxıram. Mən rayonda oluram son vaxtlar, bütün rayondakı adamlar da bilir, mən son vaxtlarda öz fəaliyyətimdən nə bir əkinçiliklə çıxardıram. Vaxtında eləmişəm bir 4 il, 5 il bundan əvvəl. İndi eləmirəm də. Yəni gəlmək istəyən hər gün yazır, eləmirəm. Red ki 1-2 dən amma qəbul edənlər var da getsinlər. Amma Nadimə belə deyək də siz əgər əgər deməyək, yəni təbii ki siz iddia edirsiniz, ekstrasensiz və biz sizi belə də qəbul eləyiriksə bu hissin, məsələn, bir insan haqqında fikirləşəndə bunu pis hadisə gözləyir, ya başına bir şey gələr. Gedib deyirsiniz ona, yoxsa yox. Mən yəni, qəbul eləmirəm. Yox, məsəl üçün də tanıdığınız bir insanı bir şey gözləyir və bunu hiss eləyirsinizsə. Onu da demirsiniz. Allah hər şeyi yenə də deyirəm. Allah əlində Allah yaradır. Əgər bir insanın qabağına şeytani əməlləri ilə nəsə problem gələcəksə, o adam kapı mənə doğru açılıbsa, o Allahın işidir. Və mən də onu qabağa alması üçün nə etmək lazımdır deyirəm ki, o hadisəyə, o şeytan əməlindən o başına o hadisələr gəlməsin. Baxın, Nadimə, yəni elə şeylər var ki, bildirir, Allah onun alnına dillə yazılıbsa, onu bizə də göstərmirlər. Bax, bildirirsiniz ki, vətəndaşlar, yəni müştəri qismində onları qəbul etmirsiniz, amma eyni zamanda da bu ekstrasız mövzusu hər zaman müzakirə olunur. Bəs nə əcəb belə ictimai debatlar təşkil eləmirsiniz? Məsələn, ola bilər hər hansı bir dünya görüşü, savadlı özünü sübut eləmiş bir insan müəyyən argumentlər qoyar ki, ümumiyyətlə ekstrasenslərin dedikləri ümumiyyətlə heç bir reallığa əks etdirmir. Olmaz mı yəni belə bir debatlar təşkil olunsun, həm ictimaiyyət maarifləndirsin? Kim eləməlidir? Kim eləməlidir? Yəni sizin də təşəbbüsünüz olmalıdır. Mən şəxsən bunun... Axı ekstrasenslər tənqid olunur. Mən əsas düzünü desəm, bunun bir tərəfdən də əleyhənəyəm. Çünki bir adam bunu bacarırsa, 1001 adam şeytan yalandan çıxıb milləti aldadacaqlar. Nə tər ki, bugün onu var. Ona görə mən insanlarda da haqlı görürəm ki, gedirlər, inanırlar, özünə reklam eləyənlər filan pulunu alır, aldadır, yola salırlar. Mən bir çox adamlar mənə bunu yazıb və deyib ki, nə olacaq, Nadim bəy, siz mənə baxdınız, pul almadınız, olur da onlayn vasitəsi ilə. Nə hara göndərim, hansı karta göndərim, deyirəm, şey eləmirəm də, yəni mən qəbul eləm, nə problem. Görsə ki, ay şəhid ailəsiyəm, ay bacısıyam şəhidin, belə kimi xəstə var filan, deyirəm, at şəkilini, elə orada da onlayınca baxıram. Mən də keçən dəfə dedim ki, kimlər baxmaq istəyirsə şəhid ailələrinin kartlarına xahiş elədim ki, göndərin. Onlara pul 30 durun, əgər mənim qəbulat istəmək istəyirsə, kimlər onların kartlara pul 30 durursa, onların şəhidin ailələrinin kartı. Mən dedim, mənə direktə atsın şəhid ailə, mən də atdım o kim ki gün. Dedim, onlayn vasitəsilə sizə baxın.
ya da gelersiz bak. O cür şekilde eləmişəm. Spamdan salmışdılar. Dedim ki, pulsuz sizi 5-10 nəfər qəbul edəcəm. Mənə spamdan padeş gəlib, isminiz çox yazın. Bu kimi şeyler olub. Amma mən heç bir kəs mənə bugün düdüyün deməzlər ki, Nadim, falan kadar pul demişsən, mən gətirib verib sənin qəbula düşmüşəm. Yəni, çünki 4 ildir eləmirəm. Yəni, bunu yenə də deyirəm. Mühafizə qurumunda çox gözəl bilirlər ki, mən bu işlə, fəaliyyətlə məşğulam mı, deyiləm mi? Belə də baxanda hər bir qurumda məndən xoşu gələn, gəlməyən insanlar var. Sima olaraq o qədər də gözə girən bir adam deyiləm axı mən. Ola bilər, çox adamların xoşuna gəlməyərlər, nəsə problem yaradar. Amma iş orasındadır ki, mənim Pasolka Kirov'da da evim, adresi de deyirəm, həyat evində yaşayıram. Gündüzlər orada, burada, rayondan təzə gəlmişim, əkinçiliklə məşğulam. Gəlib orada bir dənə əməliyyatçı deyansa görəcəklər ki, adam qəbul edirəm ya yox. Ya da onlar bilirlər. Baxın Nadim Bey, 15 ildir siz, ümumiyyətlə, mediada hər zaman biz sizi görürük, sizin fikirləriniz. Belə üzünüz də, indi nə qədər də bunu təsdiq eləməsiniz, üzünüz də belə hər kəsin yadındadır. Məşhur insan kimi, yəni o siyahıya salmaq olar. Bu 15 il ərzində, yəni tanınmış olduğunuz dövrdə insan sizə müraciət edən insanların problemi hansı istiqamətdə dəyişir? Məsələn, 10 il əvvəl insanların ən böyük problemləri nə idi? Böyük kütlənin və bu gün hansı problemlər var? 10 il bundan əvvəl mən fəaliyyət göstərməmişəm. Hətta 10 il əvvəl biz sizi görmüşük. 10 il olar, amma 15 il yox da. Bir 10 il bundan əvvəl əsasən ailə qurmaq. Çoxları ailə qurmaq istəyirdi. Bir də iş problemi var idi. İndi əsasən bu dəqiqə ən çox birinci nömrə iş problemi müraciət edir, iş. Bir də yenə də ailə boşanmalar daha çoxdur. Bir də panikatak, ona ad qoyublar, nevroz. Yəni bu dəqiqə 3 dənə problem var. Yəni o əxlaqsızlıqlar da hər şey maddiyyətdən çoxlarında əmələ gəlir, heç kim kefindən gedib nəsə eləmirlər. Və bir də sonuncu sualı verək, bu cin çıxartma, yəqin bu biraz ölkədə ən məşhur söz birləşməsidir, hər kəs də bunu bir qədər gülüşlə qəbul edir. Hər halda biz bildiyimizə görə siz bu ilə bağlı Rusiyada təhsil də almışsınız, bu parapsixologiya ilə bağlı. Cin çıxartma özü parapsixologiya bir növüdür, o dinində də yazılır. Aha, o barədə istəyir danışıq, ümumiyyətlə o prosedura necə gedir, siz nə edirsiniz? Mən o prosedurları keçirtmirəm, eləmirəm deyə. Hər halda bilirsiniz, ha? Bilirəm deyə, kurs keçirəm. Bir məlumatla, məsələn, bir insan necə bilməlidir ki, onun içində cin var, yoxsa yox? Bir insanın daxilində hiss varsa, əgər o ən azından parapsixoloji cəhətindən bir gücə malikdirsə, parapsixoloji 90% vəbşey bu şey var, cin. Bu 80-90% bədən boşalmış, zəif, nevroz insanların bədənə. Bu bir nevroz yönlü bir prosesdir əslində. Bunun əsasən də bədən zəifləşmiş insanların bədənə keçə bilər, əsasən də qan zəif olan insanlarda. Bunun hər hansı bir dini şuarlarla qulağa oxuyur, filan eləyir, bunu çıxartmaq biraz mənim sahəmdə inanmıram, boş baxıram. Əgər kimlərsə Quran oxuyur qulağına, o əylə eləyir, bunlar hamısı boş-boş şey, şuyur bir şeylərdir. Onun psixoloji oturaraq, üz-böz enerjiyə qatmaq, marani cəhətindən onu qaldıraraq bədənin çakra toçkaları var. O toçkalarına informasiya ötürərək, yəni şua deyirlər də, o enerji ötürərək onu özünə qaytarmaq odur. O nevroza oxşayan belə deyək, Azərbaycan Ocaqar kəndindən bir vətəndaş götürsək və dünyanın böyük bir ölkənin şəhərin vətəndaşı. Yəni, bunların hansında cin girmə ehtimalı daha yüksəkdir? Cavid, o cinlər çıxardınları və cinlərin özünə belə soğuk. Yox, hər halda sizin məlumatınız vardır. Sizin, əgər, yox, siz bu peşəni öyrənmişsiniz, sizin vəzifə borcunuzdur siz buna cavab verməyə. Çünki ictimaiyyəti maraqlandırır. Bu şeyi cavab verib, bu şeylərdə nədənsə informasiya vermək və başqa insanlara nəyəsə mən örgəşmiş oluram, onlar da heç bir şey bacarmasa da o mənim işitdiyi sözlərdən hərəkətlər olaraq keçirilərək, kimlərsə qəbul edərək insanları aldatmaqla mən nəcə iş gördüyümü heç kimi burada demək fikrində deyim. Ona görə ki, mən profesional bunu bilən adamam, bunu bilməyən adamlardır mənim kimi profesionaldan iş edərək oyunda oyun qurmağa çalışırlar. Bir şey deyə bilərəm ki, din Allah tərəfindən ibadət eləmək üçün gəlir. Dini baxıcıya, ekstrasensiyyə qarışdırmasın. Heç bir surə, duaya cini çıxarda bilər, ya da ki, hər hansı bir caduya sala bilər bu yolla, ya da enerji yükləmək olar. Duaları ibadət eləmək üçün də onları qarışdırmasın. Düzdür, dində yazıb belə şeylərdən, onları qarışdırmasın, sırf informasiya verməsinlər. Bu enerji məktəbidir, var belə bir məktəblər dünya üzərində.
Bu energetikayla istifade olunan şeylerdi. Enerji götürmek, enerji almak, enerji yüklemek gibi bir şeylerdi. Ona göre de bunu dine karıştırmayalım. Bakın siz deyirsiniz ki diğer ekstrasenslər, bu hele axırıncı sual olsun, bu barədə geniş biraz danışaq. Azərbaycanda sizden başka məşhur ekstrasens kimi tanınan, deyəsən Rusiyada yaşayan Zirəddin var. Azərbaycanda da Bayram Nurlu herkes tanıyır. Belə, hər halda məşhurdur. İndi nə qədər peşəkardır. Ne kadar peşekardır, peşekar değil. Onun adını çekende telefon ucu böyle silkelen. Ha, onu montajda düzeltirin. Narat onu. Hayır oldu. Doğrudan güçlü enerjisi var da. Telefon silkelendi. Böyle diyeyim. Herhalde Bayram Nurlu da indi en azı tanınmış bir insan indi necə tanınıp o onun öz işidir yani ona qarşı amarıq biz sual vermek istərdik. Siz Bayram Nurlu yox, sual verir. Biz tərd olaraq Bayram Nurlu yox biz ekstrasenslərdən danışırıq. Xahiş edib bizim sualımıza cavab verəsiniz. Sizcə yani necə hiss edirsiniz? Onlarda bir his var ümumiyyətlə. Çünki belə deyək, bu dəqiqə brand təbii ki 3 nəfərdir. Ekstrasens indi siz bir qədər bu işə baxmırsınız, pul qazanmırsınız. Gəlir mənbə kimi baxmırsınız, amma Bayram Nurludur və Zirəddindir. Onlar indi bilmirəm, yəqin ki qəbul edirlər çünki belə tanınırlar. Sizcə onlarda belə bir his var ümumiyyətlə? Mən Bayram Nurlu ilə Zirəddin ilə dostluq eləmirəm. Dostluq yox. Necə olur? Siz üzlə oturub adamın həyatını bilirsiniz. Hər halda Bayram Nurlunu görmüşsünüz də Instagramdan ən azından. Nə hiss edirsiniz ondan? Onların verdiyi proqnozlar varsa, qoysun ortalığa və ona da baxsın da millət. Əgər nə baxsa verdiyi proqnoz varsa, tarixlə. Siz niyə bu gün məndən intervyu alırsınız? Yəqin ki mənim verdiyim proqnozlar düz çıxıb ki mənə. Yox, mən jurnalistəm. Onu bildirim ki mən sizdən də mənim vəsfə borcumdur müsahibə almaq. Jurnalist olaraq sizə sual verim. Eyni zamanda Bayram Nurdan da hər kəsdən. Araşdır, bax gör onların verdiyi proqnozlar vaxtı ilə bugünkü gün var mı? Yəni düz çıxarmış. Yox, təbii ki biz sualı mən bir qədər açıq deyim. Belə deyək, Bayram Nurlu da ictimai bir figurdur. Hər kəs tanıyır onu, sizi də tanıyır. Siz də ona görə soruşuram ki, siz ekstrasensiz. Ola bilər, sabah o da sizin haqqınızda bir fikir bildirə bilər. Yəni burada nə bir cinayət deyil, nə də ki bu mənəvi cəhətdən də bir problemli bir şey deyil. Bir dəfə onun barədə nə vaxtsa bir kanalda bir söz danışanda o biraz şey eləmişdi. Düzgün anlamayaraq mənim barədə biraz katıqlamışdı və bilmirsiniz, bahisə yaranmışdır. İstəmirəm o barədə nəsə danışım və ya hər hansı bir söhbət edeyim. Hər kəsin, deyirlər, hər bir sahədə izləyənlər var. O sahə izləyən adamlar üçün də kimin kim olduğunu bilir. Kimlərsə mənim bugün dediyi proqnozları təkrar eləməklə düzgün hesablamıram. Əgər kimsə nə vaxtsa dediyi proqnozlar varsa, bugün o üzə çıxıbsa, düzgün olubsa, və həmən o proqnozları da ortalığa qoysun. Bir şey de deyil ki, ölkə daxilində neft şirkətdə işləyənlər ehtiyatlı olsun və öz işləri düzgün görsün. Sadəcə bunu xəbərdarlıq edə bilərəm. Yəni dənizdə hansı bir... Həm dəniz dalğalar, təbii fəlakətlər, həm də bəzi, nə bilim, işlərdə. Yəni ki, büyük araşdırmalara olacağını düşünürəm, hiss edirəm. Təşəkkür edin Nadim bəy. Çox sağ olun.